Oktyabrın 24-də İstanbulda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının media forumu yekunlaşdı. 3 gün davam edən tədbirin açılış mərasimində çıxış edən Türkiyə Prezidenti Administrasiyasının Kommunikasiya İdarəsinin rəhbəri Fahrəddin Altun ikinci Qarabağ müharibəsi zamanı sosial media vasitəsilə aparılan böyük mübarizə haqqında danışdı. Media forumuna video müraciət edən Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Türk dünyasının rəqəmsal faşizmlə yanaşı beynəlxalq medianın ikili standartlarından da əziyyət çəkdiyini bildirdi. Rəcəb Tayyib Erdoğan müraciətində Türk dilli ölkələri müstəqil informasiya sistemi və kütləvi informasiyalı vasitələri yaratmağa çağırıb. Türk Konseyinin media forumu kifayət qədər əhəmiyyətli və mən belə deyərdim ki, ciddi nəticələrə hesablanmış bir tədbir oldu. Bilirsiniz ki, 21-ci əsrdə, yəni biz informasiya əsrində yaşayırıq və informasiya əsrinin özünün qaydalarına uyğun olaraq informasiya müharibəsi, informasiya ilə manipulyasiya, informasiya ekologiyası, məsələn, açılış, forumun açılış mərasimində hörmətli çıxışçılar qeyd etdilər, digital faşizm kimi çox yeni-yeni məfhumlarla artıq qarşı-qarşıya yayırıq və bu mənada forum, bax, bu kimi yeni problemlərin nəzərdən keçirilməsi və praktik nöqtəyi nəzərdə bu problemin həlli yolları ilə bağlı fikir mübadiləsinin aparılması, hətta mən belə deyərdim ki, yol xəritəsinin ortaya qoyulmasına həsr olundu. Mən ona görə bildirmək istəyərdim ki, çox əhəmiyyətli, son dərəcə əhəmiyyətli, son dərəcə vacib bir görüş oldu. Ümumiyyətlə, tədbir oldu bu üç gün ərzində. Azərbaycan nümayəndə heyəti, cənab prezidentin köməkçisi, hörmətli Hikmət müəllimi, deməli, rəhbərliyi altında maraqlı bir heyətlə, çox kifayət qədər tanınmış, deməli, heyətlə təmsil olunurdu və heyətimiz arasında orada, deməli, panellərdə bizim çıxışlarımız oldu, rəsmi speaker. Deməli, qismində bundan əlavə workshoplar təşkil edilmişdi, çalıştaylar təşkil edilmişdi ki, həmin çalıştaylarda da bizim nümayəndə heyətimizin son dərəcə aktiv belə deyək, iştirakı oldu, fikir mübadiləsi prosesində təkliflərlə bağlı maraqlı təkliflər səsləndirdik. Həmin təkliflər qeydə alındı və çox maraqlı olar, yəni bunu ona görə qeyd etməyə özümə borc bilirəm ki, təsəvvür edin ki, təkliflər medianın təhsilindən tutmuş praktik media, jurnalist fəaliyyətinə qədər bir çox parametrləri, bir çox aspektləri özündə ehtiva elədi. Yəni, mən burada məsələn konkret demək istəyərdim. Məsələn, Türk Konseyi çərçivəsində deməli, informasiya, vahid informasiya məkanının yaradılması kimi, vahid informasiya hövzəsinin, hovuzunun yaradılması kimi, beynəlxalq informasiya, türk dilli ölkələrin beynəlxalq informasiya təşkilatının yaradılması kimi, vahid tədris proqramları müəyyən ixtisaslar üzrə, məsələn, beynəlxalq jurnalistika ixtisası üzrə, vahid tədris proqramının hazırlanmasına kimi, təsəvvür edin, necə maraqlı təkliflər irəli sürüldü, bunlar qeydə alındı, bunlarla bağlı maraqlı müzakirələr təşkil edildi. Ümumiyyətlə, konkret şəkildə mən onu bildirməyə özümə borc bilirəm ki, Türk Konseyinin media forumu, Türk Konseyində təmsil olunan ölkələrin media formatında əməkdaşlığı üçün son dərəcə ciddi, sağlam bir altyapı formalaşdırdı, fundament qoydu ki, bundan irəli gələrək, bundan çıxış edərək bizim qarşımızda əməkdaşlığı üçün media platformasında, kommunikasiya platformasında əməkdaşlığımız üçün çox geniş imkanlar açılır. Ki, mən inanıram, əminəm ki, yəni yaxın zamanlarda hətta biz bunun şahidi olacaq. Forma Türk Şurasının üzv ölkələr, Türkiyə, Azərbaycan, Qazaxıstan, Qırğızıstan və Özbəkistandan, habelə müşahidəçi ölkələr, Macaristan, Türkmənistan və Şimali Kipr Türk Cümhuriyyətindən olan media nümayəndələri, akademiklər, dövlət qurumlarının və özəl təşkilatların yüksək fəlsəfəli şəxsləri, sosial media təmsilçiləri, universitet tələbələri olmaqla 500-dən çox iştirakçı qatılıb.